Baş sponsor Hell Energy. Sponsorlar: İrşad Electronics, Hiper Gips məhsulları, Leylək bezləri, W Master məhsulları. Partnyor Kasap Döner. Çağırdılar. Aktor kimdə filmlərə çəkilməyə? Oturarıq qəşəng ailəvi, sənin o kinolarından da birini qoyarıq baxar. Şəmi, bu başqa cür deyə, bu filmi internetə yerləşdirirlər. Oradan skasat edib baxırsan. Xatraz elə gəlmişsən, başımla da qəmbərin toyunu eləyir. Hala məs, bunu deyin, dələ də. Gedək Bakıya, geysin də, gezdənə oyan, bu yana aparaq orada. Sağ olsun. Sən bəs. Nağarmışıq ha gecə biz. Mana uşaqlar maraqlıdır. Hani bu uşaqlar? Bu milyonda bir olan şey diye. Dayı elə bayaqdan dayı dayı deyirik. Adınız necə oldu? Adım Hacı dayı. Dalıb Hacı dayı, gecə vaxtı nə istəyirsən bizdən? Bura meşə yeridir, gecələr soğuk olur. Deyirəm, əgər soğuk olursa, peçüzə odun qoy. Sadəb istəyirəmcəm, məni gecə sünnət elədiniz, əgər qurban olun. Ayşir, sən həyəcanlanmaq olmaz, sən toyunu sağ. Yanardağdan xəbəriniz var ha? Nağarmışıq, dağı yandırmışıq. Dağı yandırmamısınız, 4000 il yanan tarixi bir abidəni pajar ilə söndürmüşsünüz. Hani bu yesin? Ben başıma ne cevap vereceğim? Şaşı, ay şaşı, elim kaçtı, ay şaşı koyma. Şamcı divine kim girdi? Ara baxmaqdan bağrım qan oldu, gəlmədi yar. Dözə bilmirəm hicrana, dözə bilmirəm hicrana. Yar gedən oldu, gəlmədi. Ay, nə gözəl insan sən gülübə. Alo, salama dağlar oğlu, nə tərsən? Nə yaxşı səndən çıxmayanış bir zəng elədin, axtardın mənim. Heç bir şey gəlmişəm, elə bir 2000 baş heyvan almışam. Hə, bir çoban da tutmuşam, adı da Şoşudur. Hə, həqiqədən, mən Şoşu.
Elə vermişəm ona, gözləyirəm, görüm nə qarıda, nə inir o, nətər yiyəcək. Deyir, yaxşı heyvandarıdan baş çıxır elə. Uşaqlardır da, yaxşıdırlar, Allah kömək olsun. Uşaqlar göndərmişəm, biri dedi, Avışdır, New York'dur, Washington'dur, nədir, orada dedim, oxuturum birin. Elə özləri əl çəkmədi, mən dedim, burada bir rayonların birinə universitetə düzəldim, universitetə düzəldim, geçsin. Dedi, yox, elə bizi göndərginən Avışda xaricdə olur, oxuyaq. O birisini də göndərdim Almanya, Almanya göndərdim o birisini də, Almanyada oxuyur, hə. Heç bilmirəm heç nəyə gedirlər, ancaq pul göndərirəm, heyvanı qatığı sütü sağırlar, nə bilim, sütdən qatığı cüzəldirlər, şor cüzəldirlər. Mən də elə bir əhbəy eləyib yeyirəm. Bir vaxtın olanda keç gəl bəri, keç bərilərə gəl, yanında o qulluq eləyim sənə. Öpürəm başını dönü, öpürəm, zəngləşərik, öpürəm. Remont eləyən lazımdır. Nə təryanı? Qoyunlar yoxdur. 2000 qoyun hamısını oğurlar. Ay soşe, 2000 qoyunumu kim oğuraya bilər mənim? Heç canavar reyləyib yaxınlaşa bilmir mənim heyvanlarıma. Keçi də yox ki, deyəm keçi bu dağın dalına, sən də başın qarşı bura. Hara başın qarışmışdı, 2000 qoyun yoxdur. Baxırdım da, ay pəhləvan müəllim, baxırdım da. Hara baxırdın? Mən yetim, hər gün qoyun otarmağa gedəndə evdən qazan aparırdım. Sütdən sağırdım, çörəkdən doğruyurdum, yeyirdim, abed eləyirdim. Bu dəfə qazan yadımdan çıxdı, qaldı evdə. Gördüm abet vaxtıdım. Elə ağzımı saldım qoyunun döşünə, sütdən əmit çörəkdən yeyirdim. Bir də başımı qaldırdım ki, bir dənə də qoyun qalmayır. Şoşi, sən bilginən ki, pəhlivanın qoyununu canavar hünər edib apara bilməz. Kim aparıb birdən birə 2000 qoyunu? Bilirəm də, mən nə bilim kim aparıb, mən də gəlmişəm ki, tapaq da. Harada tapaq be, sən hara baxırsan? Baxırdım da, pəhlivan be. Ara qoyun! Ara o tərəfdən get də! Qoyun ki, qoyun, sözü başa düşmürlər. Ala, siz Şirini yaxşı tanımırsınız. Şirin sözü bir dəfə deyir, iki dəfə deyir. Üçüncüsə soğum deyir. Bir dənə polisdən gizlənsəydim, yaxşı olardı. Düz deyir, polisdən qorxum zadım yoxdur. Olsa mənim pasportumda doğulduğum yer içəridir, türmədir. Olsa Şirin söz deyib ki, qoyunları aparıb satacaq. Buradan çıxartacağım. Qobustandan qoyunları çıxarıb satmalıyam. Dedim isə əməl eləməliyəm. Onu da eləyəcəyəm. Bir dənə dedim, baxım. Burada kim var? Geri! Hoşa hoş! Bir Kobustan'a gelen gemi ben dolar ben dolar kayıdım gelen de yükü gen dolar gen dolar gen dolar gen dolar gen dolar gen dolar Kobustan'a gelen gemi. Bir yəqət yanı, bir yanlarda çay yox, kür yox, dəyəz yox. Bu gəmi hayandan gəlir Qobustana, mən bilmirəm de. Bu mahnı da yazıblar. Buy, nə bilim valla. Kür, deyirəm ki, ay qılman, ged ıqdırda o boyda maliyyə və tip kollecini bitir, gəl burada qoyun uğurra. Heç qoyunu gizlədməkə yer də yoxdur. Apa gizlədərdim 2-3 günlük, ara qılışandan sonra gətir gədə. Sat də, pul elə. Hoşa, hoş! Ne fərqləri o? Ne? Quzi ne? Quzi ne? Kirmişdə durun, beynimi xarab eləməyin, ha mənim. Gözüm bir 5 dəqiqə avtobus saxlayıb gedirik, narahat olmayın. Sən öl öldün, bu nə idi? Qaqan avtobuslar saxlayıb, ev vaxtında, indi sizə görə avara qalmışam, başa düşdün? Nə eləmə orada? Dilin uzanıb, ha sərin. Mə, mə, canlazlar mə. Bu avtobus haradadır, Nə deyirsən? Allah söhbət deyil o. Nə? Düz deyirsən, gələk bunu qabaqdan planlaşdıram, düz deyirsən. Bax, sən qoyunsan, sənin ağlığa gəlir, mənim ağlıma gəlmir, görsən. Ay gədə, boy sırasıyla düzlər.
Onlara işim düşük çünkü kazançlarım düşük. Komşuya artık örmedim çünkü ona işim düşük. Onlara işim düşük çünkü kazançlarım düşük. Komşuya artık örmedim. Ve bugün bütün işim gelir tersine, tersine, tersine. İşim gelir tersine, tersine, tersine. Hey, gelir tersine, tersine, tersine. İşim gelir tersine, tersine, tersine. Hey. Dün qılış gəldik çatdıq qobustan ha. Şoki burada olmalıydı. Yenə də yoxdur. Deyən görüm bu harda qaldı. Bircə dəqiqə, bircə dəqiqə bir zəng eləyim Şoşiyə. Şəmin əli. Təvəqqə eləyirəm, üzr istəyirəm sizdən. Bəli. Verin mənə Şoşiyə zəng eləyin. Siz özünüz danışın. Qoy o görsün ki, Şəmin əlimi qəbulla düşmək asan iş deyil. Maladis dün qılış, maladis. Sənin başına o sistemi vurandan sonra deyəsən qan normal necə işləyir. Yaxşı şeylər fikirləşirsən. Gərək arada sənin o dediklərindən yazım, özüm də öyrənim, bir gələcəkdə istifadə edeyim. Maladis dün qılış, maladis. Şəhəm müəllim, üzr istəyirəm bu sözə görə, bağışla məni. Baxmaqla öyrənmək olsaydı, itdən qəssəb olardı gələk. Bana qədər it deyilsən, rəisdə it deyilsən. Sən məyə bir yaxın ki, hey, hiç gel kıza yakınlaş. Dinlen, sen sevirəm. Gittim kıza yakınlaştım, gördüm qaçırsan. Hara qaçsan? O helden iç enerji yığ, gör kardeşinden ne kadar yığ. Ne yapayım, bu heli içsem kardeşi duya biləcəyik? Görmürsən, sinəsi başım boydadı, qaç. Hırman qaç. Baş sponsor Hell Energy. Ay, salam beləkim, salam beləkim. Nətərdir, qardaş, nətərdir. Mənim sizdən bir də yüngül varı, xaişim var. Bu, Bruce Lee işlədən telefon var, Xiaomi Redmi 5A. İstəyirəm ki, o telefondan bir də götürəm, misiyə. Nətər misiyə? Elə bil ki, ayda 20 manat gətirib mən sizə verərəm də. Mümkündür mən elə bir telefon verəsiniz? Bəli, mümkündür. Bizdə cəmi... Bildim, bildim, bildim. Deyəsən ki, bizdə cəmi o bildim, qardaş. İndi kasıb adamım da yoxumdur. Ayda 20 manatdan artıq verənmərəm. Lap pulum olar, gətirib artıq verərəm. İndi 20 manatda, 20 manatda o tərməkçi qardaşı üçün düzüm qoşa bilərsiniz? Yox, qardaş, mən onu demək istəmirdim. Mən onu demək istəyirdim ki, bizdə ilkin ödənirsiniz, faizsiz, ayda 20 manat ödəməklə. Xiaomi Redmi 5 almaq mümkündür. Buyur, nə yaxşı, nə yaxşı. İrşad Elektronik nə gözəl yerimiş. Mən zəhmət olmasa bir də ondan verin də. Buyurun, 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 buyurun. Məlim, salam verin. Sponsor İrşad Elektronik. Səni mən gör tutsam, qoçun buynuzu ilə səni ləkələyəcəm, gözlə bir dəyək. Yutumlar gözlə baxacaq mən. Dəyəm bir dəyək. Mən diyanaram, eyni bilsəm ki, məni öldürəcək. Diyanaram, prostat məni biyabır edəcək. Ay Şirin, onsuz da namət deyirəmsən. Aslında qaçan namətdir. Onsuz da bundan ölsən. Qaçan Şirin, qaç! Bir dənə bu baş həkim gəlsiydi, nə bir dənə boş otaq, boş palata versiydi, qoyunları yerləşdirərdim ora. Ondan sonra da məhz aval yoxdur. Buyur, salam verəcək. Salam verəcək, bazı, nə tərsiniz? Çox sağ olun, yaxşı olasınız. Buyurun. Buyurun, siz buyurun, əyləşin. Çox sağ olun. Hə,
Eşidirəm sizi. Hoş gelmişsiniz. Çok sağ olun. Demek bazen ben özümü sizinle təqdim edeyim size. Buyurun. Biz sizinle kollegiyuk. Kollegiyuk, bəli. Eşidməmiz olmazsınız. Mənə demək olar ki, hamı tanıyır. Qonşularım da mənə tanıyır. Mən adlı sanlı uzmanam. Uzman Qılman Hoca Şirbaş. Bəli. Iğdırda oxumuşam o vaxtı. Çok güzel. Bəli. Üzr istəyirəm, eşitməmişəm açığı. Siz nə həkimsiniz ki? Deyim də, elə bil ki, mən səhər-səhər 9-dan 1-ə kimi allergiya həkimiyəm. Ma nə deyirlər onu? Allergoloq. Allergoloq, bəli, allergoloqam, bəli. Çok güzel, lap yaxşı. 2-dən saat 6-ya kimi şəkər həkimiyəm. O nə deyirlər? Elə də olur. Endokrinoloq. Endokrinoloq, bəli, həkimiyəm. Özüm də 6-cı bazar günləri xəstələrin dişlərini yadım düzəldirəm də, belə. Maşallah, stomatoloq. Bəli. Maşallah, mən üzr istəyirəm, çox-çox üzr istəyirəm, yəni sizi tanımadım. Bəli, çox sağ ol. Həm endokrinoloq, həm allergoloq, amma bu yaxşı, bəs bura nə yaxşı? İndi mənim sizə belə balaca işim düşüb, sizdə bu boş palata yad varsa, bir gəl mənə boş palata verir, mənim biraz boyunlarım var. Onları orada yatıcırardım, indi pırlı yadı nədir, nədir, öyle o həll eləyərim də. Bura. Bəli, boş palata yox, bəli. Qoyunları. Bəli, də qalıb çöldə. Siz bilirsiniz nə danışırsınız? Yox, ay bacı, pulun... Ay qardaş, palataya qoyunu necə yerləşdirmək olar? Pulun verəcəm, pulum yoxdur, qoyun verəcəm. Nə pul? Yox, bildim. Nə pul? Nə danışırsan sən? Palataya qoyun yerləşdirək, bas bayrağı. Bildim. Çıx, bas bayrağı sənə deyirəm. Bildim, pis söz deməyəm, bu göməni qoyundur, da gəl. Mənim xanım bir dərman. Aa, bızlı çakka. Ala sən mənim heyvanlarımı uğruyorsan, ha? Bığını çakkar. Ala mən sənə cavan fil deyirəm. Ayıb qala sən üçün, ala. Sən məni doğrudan elə saxlamısan ki, elə bir doğrudan çakkal tutmuşsan. Bəlkə kənd cəmatını yığasan, bir dənə ATV xəbərləri də çağırasan. Gəlin, ay cəmat, çakkal tutmuşam. Nə olub, ala, indi olub da işçi də. Gəlin, onu həll edəyik, söhbət edəyik. Ala, sən ala, qoç buynuzu məsələsi var, ala. Sən onu aparıram, sən bir abur edəcəm, ala. Ala, nə buynuz, ala, nə qoç, ala. Gəl, deyirəm, Nariman, ay, mən o şilləni sənə bir böyük kimi vurdum, bir rəif kimi vurdum. Bu gizli şeylərə yazdırılama. Anam belə çıxal oğlu. Hey, bu nə var, nə yox? Deyən biznes klasdan keçirsən ekonom klasa. Tənbəllim, Bakı ilə füsüyü qutarmışam qardaş. Füsü, mənim 45 yaşım var. Nə vaxta kimi marojnanı sən alasan mənim üçün. Olmaz elə. Ayıb, bizim aramızda belə söhbətlər olmamalıdır, şöşü. Biz uşaqlıqdan bir-birimizin marojnasını yeyə böyümüşük, şöşü. Elə söhbətlər eləmə, xayiş eləm, xayiş eləm. De görəm, nə olub, nə biznesdir, nə iş qurursan yenə, nə fırıldaq gəlirsən yenə cəhamata. Şəmik, xalan oğlu at oynadır, ey at. Bəyən, nə olsun ki, sənin bir-iki dənə qəssab dükkanın var. Biri 8-ci mikrorayonda, biri niyə pırpırğının yanında, biri də orada, burada, nə olsun? Yaxşı, yaxşı, qutar, bax, deyə-deyə qurutdun samısın. Əvvəl yaxşı pul var idi bu qəssabçılıqda da, bilirsən də. Hər astronofikadan bir dənə qoyun asmışdım, üstünə bir dənə marlan vurmuşdum. Arada da qəşəng suluyurdum, satıb pulumu qazanırdım. Sonra gəldilər ki, nə bilim, bunun qabağına şüşə çəkməlisiniz. Nə bilim, bunun peçatı olmalıdır. Sonra bunun, nə bilim, sertifikatı olmalıdır, nə bilim, nəyi olmalıdır, üstünə milçək qonmamalıdır. Ay, onları başa sala bilmirdim ki, ay kişi, milçək üstünə qonanda vitamindir də. Gəlir milçək, ətin üstünə vitamin qoyur, gedir. Bu nəyiz bu ki? Ma ağlaşma qurma, mən sənin xalan oğluna. Səndən pul zat istəyən yoxdur. Mənim bir 150-200 baş qoyunum var. Tez bazar əlim yandı da satmaq istəyirəm altdan altdan. Əlim yandı deyəndə şoşuq. Qoyunu da əlim yanında satarlar. Sən qız köçürtmürsən, oğlu universitetə qoymursan, oxutdurmursan. Nə əlim yanda? İndi belə dana. Eşidən biləm, nəsə oğurluqsa söhbət var burada. Qoyunuza da oğurluyursan, eləyirsən. Köşü! Yox, nə oğurluq? Tarmışıq elə işlərlə. Yox, nə oğurluq? Üzümə bax. Yox, dana deyirəm. Diqqətlə bax. Yox, dana deyirəm. Bax, eşidən biləm, sonra psiyo ha. Gəl. Su sərindi, içilməz, bulanırdı, keçilməz. Mə deyən yardan keç, yar şirindi, keçilməz. Ay, o yana dön dərmənin, bir yana dön dərmənin. Ay, o yana dön dərmənin, bir yana dön dərmənin. Ürəyim yaralı dönür, təbibə göndərmənin. Deyək, yani bu, o yana döndərmə, bir yana döndərmə. Canın çıxsın, özün dön də. Sən bilmirsən ki, cəmaat bir dəqiqə söz-söhbət axtarır.
Ay, mənə o yana döndər, ay, bir yana döndər. Buyur, mahnıya bax da, oxudum ki, biraz əhvalım düzəlsin, gel də mənim qanım qaraldı. Yazıqam da, yazıq. Yazıq. Bu kimdir? Sütdən yana, eşmirsən sən məni, heyvanlarım sən avuram, sən! Buyur, sən kimsən ki? Sən, fəhlivansan sən, mənim uşaq vaxtı palteyra dedilər, sən mənə tutan məhsən, mən getdim! Qadaş, salam ələkim, qurban olun, nətəsə? Salam ələkim. Sana qardaş deyirəm, xətirə dəymir. Hə? Bilsən, mən hər yoldan keçəndə qardaş demirəm. Sən prosto yaxşı yoldan keçənə oxşuyursan. Bu Bakıya neçə aparsan adam başı? Adam birini 6-ca manatdan ot gedək. 6-ca manat, əla 6-ca manat. Əksin, narahat olma. Məndən qabaq 50 nəfər var. Qoy onlar otsun sonra mən. De, durublar, gözlüklə gör sən. O nəfərdir yoxsa qoyundur, dolifsən camaatı. Qoyun sənin özünsən, ağza gələn danışma, qoyun. Nə olub qoyun olanda? Pulun verəcək, oturacaq da pulu ilə döyür. Nə olsun, niyə pulunu verir? Mən burada adam aparım, qoyun nətər aparım. Nə oldu, it qabaqda oturanda aristokrat olur, qoyun oturanda ayıb olur, nətər olur? Mən qoyun aparası olsam, maşını bütün iyi götürər. İyi götürəcək? İyi götürər, düz deyir, onu düz deyir. Deyəni, nətər olur, sən maşında yumurta aparsan, kotlet aparsan, iyi götürmür, qoyun aparsan, iyi götürür. Özə bu kotlet də qoyundan hazırlanır da, ay, naşkür. Beynini xarab eləmə, eşsəm, gel uşaqlara xəbər elə, yeri. Gel uşaqlara xəbər elə, gəlin. Gəlin, tez. Əks ol, yer elə, beynini xarab eləmə, tez elə. Yer uşaqlara xəbər elə, dedim sana. Şaşı, gözlərimin içinə diqqətlə bax və mənə həqiqət söylə. O mana satmaq istədiyin qoyunlar oğurluqda yox, amma gözüm içinə bax. Ayşəmi, oğurluq deyil də, sən də bir-iki dəfə yatanda səni narahat eləməmək üçün cibimdən bir-iki manat pul götürmüşəm. Lap adımı oğru çıxartmışsan, ey mənim? Şöşü! Ay, sən mənim xalam oğlusan, mən səni beş barmağım kimi tanıyıram. Özünü mana halal satma. Başa düşdün? O da o bayılda sürüşmə zonasından aparat oğurlamışdın, ha? Hələ üstü açılmayıb, o yan-bu yan olunmuyor. Heç bilmirəm o aparatı nə ayıracaqsan, nə yiyəcəksən. Ona görə də şöşü. Özünü mənə halal satma, mənə həqiqəti söylə. Deyirəm, uğurluq deyir də. Alırsan, almırsan, sat, əlim yandı da başqasına satacaq. Yaxşı, yaxşı. Gəl, dınqılışdan dəyəm, məsləhətləşim. Gəl, görün bura. Gəl, görün, mən çaqqal gedib qoyunların arasında gizləm. Söyləyə bilsən, tanımayacam səni. Gəl, görün. Ay, pəhlivan. Ya, tayım buradadır. Nə çöğür qoyunların başına, məyə bıraqdırın. Ay, gəl, görün, çək başına. Ay Şirin, sən də buradasan, gözünə projektor salınmış ceyran balası kimi nə baxırsan be? Nə qılıyıq? Ceyran nə qala? Ana ceyran, bizə kimdir? O toylarda rəqqəsə paltarı giyinib, aş gətirən dayımdır, bildin? Mənim dayım var, bax o! Sən gözündən gələrim, mənim dayımın sənə birbirini toyunda gətirdiyi aşlar. Belə-belə burnundan gələr. Atın gəlib sənə davazı, yaşı sənə! Ötə! Ötə! Sən mənə deyirsən, ölə, ölə! Ölə, ölə! Nə deyirsən bu şöşünün bu məsələsi ilə bağlı fikirlərin nədir? Şəmi müəllim, mən sizinlə biraz mütərəqqə danışım. Mənim bu fırıldaq şöşüdən heç gözüm su içmir. Əslində mənim də gözüm su içmir. Prosto bu söhbətdən yaxşı pul tuta bilərik də biz. Şəmi müəllim, bağışla məni. Atalar deyir ki, bayram suyu ilə köpək kökəlməz. Yəni siz varlanmayacaqsınız. Bu? Kim daha köpək? Kim daha köpək? Mən bu. Kim? Kim bir köpək? Mənə deyirsin. Bu mən demirəm, atalar deyir. Atalar bunu o vaxtı internetin krostanın olmayan vaxtında deyirlər. Başa düşürsən, bekarçılıqdan deyirlər. Deməyiblər ki, get bunu şəhərdə. Deməyiblər, ha? Bildim, bildim. Bildin? Başa düşdün? Başa düşdüm, qələt edəm. Özünü səliqəli atma, qaqqacan. Özünü səliqəli atma. Başa düşdün? Söv, öt. Gəlin birindən sizə gül kimi avtobus danışmışam. Bunlar yerləşəcək qurban olmasın. Bura gəl. Başına deyirəm, cəmaatla narahatçılıq edirəm, mən bunları hara yığım? Qoy bunlar minsin, mənə yaxşısa gedərəm də, narahat olma. Nə şübhən nisanmısan, buyur. Demirəm, cəmaatla narahatçılıq edirəm. Dur burdan ağac, hə? Bir dəqiqədən, hə, şurub başara qaçsan, hə? Qoyunlarım uğrayıb ara qaçsan, hə, şurub. Qoyunlar uğruğumuş, hə, avtobus boşdur deyə mən də 6 manatdan yığıb aparıram hamısını. Bu dəqiqə düşürürəm. Səni mən hərdən tanıyıram, sən kimsən var ki, düşmüsən dalınca? Bu başqa rastaya, bu mən tanımır elə. Bu heyvanları qoyunlarımı uğramısan, sən dalınca mən niyə düşmüşəm? Qoyunlarımı uğramısan da mənəm qoyunları yersin. Sən gəldin, qurban olun, tanımadım, mən də qaçıram, elə bilən başqa adam dalınca. Bu başqa rastaya. Sən qoyunlarındır. Mən qoyunlarım ki, dalınca. Mən uğramışam. Ayso, prafsan, qoy görür, vur.
Burada vur. Burada səfəm. Baş qarabda. Burada vecmə də dur. Gedib verəcəm səni polisə, gedib 5 ildir, 10 ildir yatasan. Vur. Fəlakəti vurmaq görmədim. Sən adamı sən zibilə sal. Burada vur, kişini ötən vur. Elə səndən başqa şey gözləmərəm. Elə sən açan apas adamsın, sən xarab adamsın. Mən vur deyirəm, sən vur deyirəm. Bəli, pəhləvan müəllim. Heç zat pəhləvan müəllim düşmüşəm küçələrə, qoyunları gəzirəm də. Görüm kim cürət eləyib, pəhləvan müəllimin qoyunlarını oğurlayıb. Nə? Oğruları tutmuşuz? Az zat çəkib eləmiflər ki. Demiflər bandanın başçısı kimdir. İndi məsəl üçün də deyirəm birdən məni şərriyib eləyib deyərlər şöşü zat. Demiflər. Hə, gəlin pəhləvan müəllim, 5 dəqiqə oradayım. Gəlin onların hamısına kitaysk işkəndə verəcəm. Şişo, gəlirəm, davay. Şişo, mən gedim. Eşdirsən, alırıq, da qoyunları alırıq. Oho, buna da söz demək olmur. Nişanlı qızlar kimi inciyib çıxıb gedir. Dıngılış, gör nə deyirəm. Bəli. Davay gedək, bunu yola gətirək, qoyunları alıq. Gedək, sən məli, buyur, buyur. Yenə də səni kim əsəbləşdirib belə? Yenə də əsəbisən sən. Nə olur? Mənim bəxtim yoxdur hələ də. Əsəbnə patdıram nervidən hələ. Nə olur? Hələ bura mən götürmüşəm axı remont eləməyə. Amma zəng elədim, gips məhsulları sifariş verdim. 15 saat yoldadılar. Məni elə atırlar, mənə zəng edirəm, mənə hardasınız? Yoldayıq, gəlirik. Yoldayıq, gəlirik. Dilxor olmuşam Şəmil. Bütün vaxtım, dedim ki, gücüm. Vaxtında, vaxtında. Bax bu nömrəni görürsən? Ulduz 0011. Zəng edirsən, gips məhsulları. Любой точкая, ürəyin istəyən qədər Gipir gips məhsullarının astarı, üzlüyü, birbaşa divara vurulanı nə qədər istəsən gətirirlər qapına çatdırırlar da. Bu əsəblərinə heytin gəlsin də Şəmil. Bayaqdan gəldim. Buna nə də sən can zəng elə, zəng elə gəlsinlər Şəmil. Bütün baxdım işim bizim gedib. Qoy yığım mən də bunlara baxım. Bunlar hardadılar? Satırlar, nə edirlər? Ala bunu bayaqdan gəldilər. Fəhli. Gəldilər, gipir gips məhsullar düz qapında. Ana 15 dəqiqə gəldilər ki bunlar. Ana da yaxşı ala. Belə, belə. Bunlar da, bunlar da yığır məni idi. Ha, dedim bana cavabını verin. Alo. Ala atam hardasız? Mən sizi bayaqdan gözləmirəm. Maşın benzini qutarıb. Ala sən mənə gəlmə ya. Ara zəng elədim gipirə. Hamısını gətirdilər. Ala sənin neçə yaşın var? Ayşe sən məndən bir yaş balacasan. Mən səninlə belə danışa bilərəm. Başa düşdün? Dur mənə. Ala sən başa hardasan? Ala geri bidi. Gəlin bir də gəlin. Nə edirsən? Gəlin. Sponsor Giper Gips məhsulları. Gördün, o yan bu yandır. Bıq. Başa düşdün, sözü bir dedin, gördün, başa düşmədi, sözü bir. Yəni, sən xeyr ola mənə danışmışsan, mən palyaqqal oğana. Sən burdan ağarsan, hə? Gizdə gəldin. Hə, fəli neymişsən? Hələ, heç sənə inəyəcəm, hələ, başım eş gəlibi. Nə olur? Bir dən maşından gedirdim, top çıydım, yolda. Topun qabını attım küçəyə. Bizim saskov yoxdur, mənə tutdu, saxladı. Bu göy məni sındırmaq istəyir, bir saat mənə söhbət edir. Bir aşını el eləmə ki, sənə küçələrə sütdürüm, mən mələ siftaforu verim, əli, bəs ki, şıqlası eləsən, deyim, hələ, başqa nə variant var, saskov variant gördü buranı, baxsam. Mən gəlmişəm bura, texniki işləyirəm. Zəng edirəm deyirəm bezənə, sifariş verirəm, gəlirlər. Mən uşaqlar rahat, ağlayan yox, qupquri. O belə, sən bura deyirsən, sən. Mən elə bir şeyim, uşaqlıq ardım olub ki, böyüyüm, böyüyüm, şey, leylək bezlərində dastaf çıxışdıyım da, başa düşdün. Elə bir indi mən ardıma satmayacağım da, elə bir, hə? Doğru, ağzıma satmışsan. Gic gəlib, gic də gəyəcəksən, hə? Hazır, tamam. Sponsor Leylək Bezləri. Fəlim, bura tumlardan almışsan? Hə, bunu gör nə tərtibləşmişəm, bax. İçində ağı da var, qarası da var, başa düşdün? Büdcəni azaltmışam da, ikisi birində dadlı. Görsən nə gəcək? Qulağası söz deyirəm. Biz nə vaxt evlənəcəyik, hələ səndə evin yoxdur. Nətər evlənəcəyik biz? Nətər mənim, əsəbləşdirir səni. Alacam da ev, bu Nərmanovda 250 min manata ev tapmışam da. Almaq istəyirəm, sən də hər gün rasxod çoxalacam. De, gələndə madəyəsən sevmiş qal. Bax, rasxoddur da. Ay, fəlakət, deyən, elə danışırsan ki, qəpik-qəpiklə ev almaq olur. Bax, görürsən, naşükürsən. Qəpik-qəpik olur da, damla-damla göl olar. Qəpik-qəpik olar 250 min manat. Sevmiş qal, açıq da, naşükür. Sponsor W Master məhsulları. Pəhləvan qoyunlarını oğurlamısınız, hə? Hə?
Danışdı, yumu tökülmüş qoy. Deli, mən o qoyun söhbətində sizlə razıyam, Pəhlivan bəy. İntihasın mən yetimsə yazıq adamam. Mən oğruyam. Mən şeytan yoldan çıxarım, günah şeytandadır. Mən həkiməm, uzmanam. Mənim bu yaxınlarda mənim kitabım çıxır. Buyurun. Kör bağırsağı göz həkimləri müalicə edə bilərmi? Mama 99 köpüdür. İçində LFS-in zonesin şəkilləri. Alırsın bir materiyum alır, nə olar ki? Yiyişdir aynə görüm, hə. Bu da mən burada dolanmışsı elə bilər. Bir dəqiqə deyən, pəhləma. Sən çox səhv hərəkət edib mənim əllərimi bağlamısan. Sən mənim dilimi bağlamalıydın. Çünki mən cəmaatı dilimlə sındırdım, əlimlə yox. Başa düşdün, sözümlə. Sakit ol. Eşli sən Pəhlivan qardaş. Burada qanqaraçılıq yaratmayaq. Gəl sahib dərsi verici anekdot danışıb ölək dünməkdən. Danışıb. Deməli Pəhlivan qardaş, bir gün ata evdən çıxanda 7 yaşında qızı qayıdır ki, ay ata qurban oğlum, bu yol üstü mənim məhdubumu bu poçta atarsan, görək qızım yatmıram, ataram. Ata məhdubu götürür yolla gedəndə fikirləşir, deyir ay bu qızım yəqin şaxdan buya məhdub yazır. Açım görüm nə yazır. Atır məhdubu, görür yazır ki, bəs mənim anam bir ildir ölüb, mənim anam öləndən sonra atam məni iş gəzməyə aparmır, mənə iqruşka almır, məni sevmir, istəmir də. Nə olar qurban olmayana, sən gəl qoy bir ildə atam ölsün, nə olar məni gəzdirərsən qurban olur. Atam lox, oxuyur, dilxor olur, gedir qəbristanasını deyir, bağışlanan mən yaxşı at olmamışam, başa düşdün. Ağlayır, ağlayır, axırda götürür qəbrin üstündə özünü asırır, ötürür. Bunlar arası günbərdə əfələşir. Pəhlivan qardaş, bu gülməlidir, bu 220 vərəqidir. Mən ən gülməli yerlərini danışdım da, qısa başa gül. Sən də nədir bu qussuzdursun? 50 yüzdə, sən baxın, əni çox hissin yox. Pəhlivan müəllim, salam. Tutmuşsuz bu türküləri, hə? Hə, qoyun oğur, yüzsüz, hə? Fələkət, qoyma. 50 yüzdə, məni əllə vurma. Məni taxtayla vur, 5 barmaqla vur, amma əllə vurma, mağa düşmür, yaxşı? Narahat olmayın Pəhlivan müəllim, mən özüm şəxsən bunların başını qoyun qırxan qayısı ilə qırxır, keçər eləyib qoyacam YouTube-a. Siz gedin YouTube-dan baxın. Sən də bəs özümü türküyə qoyma ilə, mənə də qoyun yerinə qoyma ilə, hə? Sən əlbini olub bunlarla oyun oynayıb mənim qoyunlarımı oğurursan, hə? Pəhlivan müəllim, vallahi mən şər deyirlər. Bax, icazə verin, gedim kəndin aşağısından, çörək dükkanından bir dənə çörək alıb, and içim çörəyə ki, hoşlamır, vilkaladı o gün birin.